Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Rusiyanın Kamçatka vilayətinin Petropavlovsk-Kamçatsk şəhərində Moskvadan gələn Azərbaycanlı raketlər həbs edilib. Lent AS yerli Kivə istinadla bildirir ki, onlar 8-ci kilometr bazarı adlanan ərazidə Azərbaycanlı adamlarına haqq tələb etməkdə ittiham olunurlar. Məlumata görə, Moskvadan gələn azərbaycanlılar öz həmyerlilərindən 12 milyon rubl tələb ediblər. Amma bununla razılaşmayan azərbaycanlı iş adamları ilə raketlər arasında silahlı qarşı durma olub. Hadisə yerinə polis və OMON dəstəsi gəlib. Nəticədə raketlər barəsində 2 aylıq həbs qəti imkan tədbiri seçilib.